Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə vişnə mürəbbəsi hazırlayırıq diabet xəstələri üçün. Bəli, bu o qədər də çətin deyil və arzu kimi qalmalı deyil. Əgər siz bunu istəyirsinizsə, bunu pişirib yeyə bilərsiniz. Lakin bura adi şəkər əvəzinə meyvədən hazırlanmış və təkcə meyvədən yox, belə şəkərlərdən istifadə edirsiniz. Fruktoza, sorbit, ksilit və bir neçə başqa növləri var ki, mən onların adını çəkmirəm. Onları bəzən istifadə etmək olar, bəzən isə yox. Bu üçü isə daha sərbəst istifadə olunur və supermarketlərin hamısında demək olar ki, bunları almaq olar. Əlbəttə, diabet məhsulları satılan yerdə. Fruktoza meyvələrdən və baldan hazırlanır. Sorbit üvəz ağacı ilə kraxmalın sintezindən alınır və ksilit. Ksilit isə ağcaqayan ağacından onun deməli çərtirlər, suyu süzülür, bişirirlər və ondan şəkər hazırlayır. Ən təmizi, ən necə deyirlər, sərfəlisi budur. Bəlkə qiymətinin baha olması da ona dəlalət edir. Vişnələrimizin tumunu ayırırıq. Biz istəmirik ki, o aldığımız deməli şəkərlərin qiyməti bahadır, onları da çoxalıb qoymaq lazım olacaq. Ona görə tumunu xaric edirik, ancaq ətindən istifadə edəcəyik. Deməli, 1 kilo vişnə. Mən sizə 2 üsul deyəcəm bugün vişnə üçün. Sorbitlə və fruktoza ilə. Diqqətlə, deməli, qulaq asın, videonun altında yazaram. Oradan da oxuya bilərsiniz. Əgər sorbitlə ediriksə, siz videoya baxıb özünüzü çaşdırmayın. Yaxşı, sifdə fruktozanı deyim. Fruktoza ilə eləyiriksə, üzərinə fruktozanı əlavə eləyirik. 2-3 saat qoyuruq qalsın. Arada bir qarışdırın. Qarışdırın ki, o fruktoza ərisin içində və qəşəcə o suyunu buraxacaq. Deməli, 3-4 saatdan sonra. Gördünüz ki, bıraxmadı, qoyun hələ qalsın. Qalsın o vaxta qədər ki, baxın, görürsünüz necədir? Bu cürə vişnə öz suyunu salacaq. Ondan sonra bir qaba götürürük və onu qaynadıb bişiririk. Sorbiti isə 1 kilogram vişnəyə 300 gram su, 1 kilo yarım sorbit lazımdır bizə. Onun yarısını tökürük və 2 gram limon turşusu, quru limon duzu dediyimizdən və ya bir bütöv limonun suyunu sıxın, əlbəttə ki, tumları içinə düşməsin. Və o suyu qaynadın, sorbitlə bir yerdə. Daha sonra vişnənin içinə əlavə eləyin və bir neçə dəfə bişirin onu. Yəni ki, bişirin, 3-4 saat qoyun qalsın, ən azı 4 saat qalsın, soyusun, sonra bir də bişirin. İkinci dəfə bişirəndə qalan sorbiti artıq baxın, belə bir şəkildə olan vişnənin üzərinə əlavə eləyəcəksiniz. Mən onu çəkib göstərmədim. Mən sizə fruktoza ilə bişirirəm. Yəni, çaşmayın. Altda yazacağım resepti ona görə dedim sizə ki, biləsiniz, sorbitlə bu cürə bişirilir və fruktoza ilə necə bişirilir. Bişirdiniz, üzünün köpüyünü yığdınız, tökdünüz bankalara və bunu mütləq soyuducuda saxlayın. Sorbitlə, fruktoza ilə fərq etməz. Bu arenaları, bu mürəbbələri soyuducuda saxlasanız daha faydalı olar sizin üçün. Nəzərə alın ki, mürəbbələrin rəngi bir azacıq fərqli alınacaq. Sorbitlə bir azacıq açıq rəngdə, fruktoza ilə bir azacıq tünd rəngdə olacaq. Bu da ki, mənə elə gəlir ki, heç fərq etməz. Tək ki, onları düzgün bişirəsiniz və can sağlığı ilə yeyə biləsiniz. Bişirin, can sağlığı ilə yeyin, özünüzdən müğayət olun və onu da deməliyəm ki, hətta bu mürəbbələrdə çox yemək olmaz. Yadınızda saxlayın. Hər şeyin öz qaydası var. Hələlik, sağ olun, sağlıqla qalın, paylaşın. Xəstələrimiz çoxdur, maraqlananlar çoxdur. Qoyun, onlar da faydalansın. Sizlərə uzun ömür arzulayıram, təşəkkür edirəm və yenə də sizi kanalımda gözləyirəm. Sağ olun, xudafiz.